eşittim, televizordan eşittim ki Bakıdan həkimlər gəlir, metro müayinə. Aha. Mən də o taksi tutmuşam. Qazax rayonu Gözənin dibindən oradan buraya gəlmişəm. Aha. Bana indi burada baxmırlar. Mən bunu neyim? Bax. Qazax sakinlərinin sözlərinə görə onları pulsuz müayinə adı altında aldadırlar. Qazağın özündən və kəndlərindən müayinə üçün xəstəxanaya gəlmiş şəxsləri həkimlər qəbul etməyərək onlara qarşı laqeydlik göstərirlər. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Hə. Salam əleyküm. Adınız nədir, xanım? Siz nətər oldu gəldiniz bura? Eşittim, televizordan eşittim ki, Bakıdan həkimlər gəlir, metro müayinə. Aha. Mən də o taksi tutmuşam. Qazax rayonu Gözənin dibindən oradan buraya gəlmişəm. Bana indi burada baxmırlar. Mən bunu neyim? Baxmır. Deməli, yalandır da. Siz gördünüz ki, saat neçədən gəlibsiniz? Mən oradan buraya gəlməyim. Saat neçədir? Gəl, o sürətdə hiç çatmaz. O sürətim çatmaz. Hə, yəni, hamısı boşu, bu qədər zülüm əzab. Bu da yaxşı da cavab vermirlər. Çıxın, gedin. Elə mi? Bu tavşırıqdır da, yəqin ki, belə, bu cür, güya ki, pulsuzdur da adı, elə mi? Pulsuzdur deyən gəlmişik, yalnız kimsəyə baxan adamıq, dedik, yəni pulsuz baxdıraq. Bu da belə. Allahdılar bir sözlə. Xanım da çəkirsin. Hansı kətdə dediniz, dediniz? Qazax rayonunun Alpoğut kəndi. Alpoğutdan gəldilər, vay, vay, vay. İnşallah. Taksi ilə xərç çəkib, pensiyonir qadın xərç çəkib gəlib, yalanla heç bir ürək damar xəstəsi. Saat 9. Hansı xəstəxanada idi bu? Medra Hospital. Medra Hospitaldan təyin olunmuş güya həkimlərdir. O da yalandan kəmandar doktordu, öz adamlarını saldı. Güya adı pulsuzdur. Hə, o tuletdə də qırılıblar. Görürsən ki, belədir. Niyə çəkirsən? Hə, bu da buranda həkimidir, özü yalandan çəkiliş aparır, maşinikdilər, fırıldaqçı, hə, bə görürsünüz də, yalandan xalqın adından danışırlar, hamısı boynunun kökünü şeyliyə gediblər. Bax, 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 millət qırır bir-birini. Deməli, Media Hospital adın. Hansıydı bura? Media Hospital. Hə, ondan gəliblər, elə mi? Səhərdən bana növbiyyədə yalandan yazıblar, 3 gündür. Yalandan qurmadı, fırıldaqdı. İnsanları elə xoş qədəm orada alladır. Bax, bu da bu sifətdir. Hə, xoş qədəm alışmıyor. Aysa, bu yalandan heç bir şey də yoxdur. Baba, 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 hamısında da növbə qırğın. Güyəkin Qazaqda pulsuz müayinə olunur. Heç bir maniyyə zat da yoxdur. 3-4 adamda heç kim də bıraxmırlar. Neçəsin, nətər yazılmışdınız siz ora? Sıraqın 21-dən yazılmışdınız. 21-dən Bakıya. Nömrəsi neçə idi? 71 dəqiqədə. Güya xalqa yardımdır, güya xalqa xidmətdir. Bax, halbuki heç bir şey... 91 11 1000 dəfə zəng eləmişəm. Hansı hospital idi dediniz, göyə gələn bura? Ha? Hansı hospitalında göyə gələn? Medera hospital. Hamısında yalandı. Fırıldaqdı. Baba baba növbədə yalanla burada da durub 3-4 qotur adamdı. Həkimlər də bir söz demir. Hə, bu da Azərbaycanın halı, bu da yalandan olan şeylər. Bax, mən bunu, videonu mən göstərirəm. Baxın, baxın, gör millət nə qırır bir-birini.